Əti soyutma yemək daha keyfiyyətlidir. Sulu yemək daha keyfiyyətlidir. Qızartma kebab şəklində yemək kanserogen maddə mələ gətirir. Xərçəngə istiqamətləndirir. Və bugün biz bilirik ki, xərçəngin yaranmasındakı ən vacib qidalardan biri ət xörəkləridir, biri un məmulatlarıdır, biri də şirniyyatlardır. Yəni, ən faiz etibarilə. Ancaq əti iki cür yemək var. Onu kebab qızartma şəklində yiyən adam, dediyimiz kimi, və yaxud yumurtanı qayqanaq şəklində qızardan adam, eyni o piraşkini yeməyən, onu qayıdıb o palmayanda qızardan adamda xərçəngə ehtimal daha çoxdur. Nəinki, dediyim kimi, sulu soyutma. Ancaq əti yeyən adam bilmir ki, ət yeməmişdən əvvəl göyərti yeməlidir. Bizim mətbəxtə stolun üstünə qoyulur eyni zamanda. Biz ətlə bərabər salat yeyirik. Salat tez həzmə gedir. Gedir mədə tursunu götürür və gedir. Əti həzm eləməlidir mədə tursu da yoxdur. Arada bir su içirik. Əvvəlində də, ortasında da, axırında da. Və bəs ət necə olmalıdır? Həzmə getmir. Getməyən ət nə olur? Bağırsaqda fırlana-fırlana qalır, keçir bağırsaq daşına. Hər zaman deyirəm, bir insanda bağırsaq daşı 4 kilograma qədər yarana bilir. Göyərtini əvvəl yeməlidir ki, ət sonra həzmə getsin. Çünki oradan o kobud liflər əti həzmə verir. Eyni qidalandırma mümkün olmur. Və yaxud yeməkdən yarım saat əvvəl, 10 dəqiqə əvvəl maya qəbul eləməlsən, ya da yarım saat sonra qidadan asılı olaraq. Ət yiyən adamlar əsəbi olurlar, gərgin olurlar, yaddaşsız olurlar, davacir olurlar. Və bu mənim fikrim deyil, elmi şəkildə qoyulub və mən özüm də onu yaşamışım. 28 ildə mən yemirəm. Deyirlər, niyə yemirsən? Deyirəm, mən öz sinir sistemində olan dəyişikliyi, həzm sistemində olan dəyişikliyi duydum. Doktorumun sözünə qüvvət. Zülalı hardan alıram mən? Mən zülalı alıram qozdan, fındıqdan, lobyadan və yaxud da ki, düzü yumurta yeyirəm, yumurtadan və digər qidalardan.